بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم الحمد والسنة لله رب العالمين وبه نستعين وإنه خير الناصر ومعين إنسان نمازا داخل olanda نمازا hazırlaşanda gerek önceden öz bütün vücudu alemini namaza hazırlaştırsın ve Öncədən insan kərə özünə proqram kursun ki, mən Allahın huzuruna gedirəm. Rəsulə Əkram sallallahu əleyhi və alihi və səllam buyurur, Allah təala qəlbi ilə bədəni birlikdə hazır olmayan kəsə nəzər salmır. İnsan namaza daxil olmamışdan öncə həm qəlbini, həm də ki, bütün vücudunu gələy namaza hazır etəsin. Dil ilə qalb vahdə təşkil etməlidir. Dil nə deyirsə Qalb onun tərcüməçisi olmalıdır, qalb ondan ağah olmalıdır. Namazı insan elə bir şəkildə qılmalıdır ki, namazda Rəbbini müşahidə edərək və elə bir halda insan namaza daxilub ondan olub ondan ayrılmalıdır, sanki ən əziz bir adamla vidalaşır və gedir bir daha geri qayıtmaz. Bəzi hallar o cümlədən qəlbin huzuru dərk etmə namazda ən önəmli məsələlərdən biri insan gələn namazını dərk eləsin, təzim kimin qarşısında təzim elədiyini bilsin, ümid bəzən görsən insan ümidlə daxil olur namaza pərvərdigarə, yəqin ki bu namaz məndən qəbul olunan namazlardan olacaq və xəcalət, xəcalət odur ki insan namaza daxil olanda Rəbbinin qarşısında dursun və özünü e, kənar fikirlərdən qorusun. <coughs> Bu hisslər həmin insanın e, namazının e, kamalına səbəb olur. Hüzur qalb o deməkdir ki, insan öz qəlbini Allah'a təslim eləsin. Heç bir şey insanı gələ namazdan qafil eləməsin. Nə e, insanın qazancı, nə insanın gözəranı, nə insanın dostu, tanışı, kənardan gələn heç bir fikir gələ insanı namazından qafil eləməsin. İnsan namaza daxil olanda bütün ruhunu həmin o fikirlərdən ayırıp öz Rəbbinə tərəf üz tutmalıdır. Hüzur qəlbin ən kamil dərəcəsi odur ki, namaz qılanın bütün əməlləri və zikrində qəlbi Allahın əzəməti ilə cilovlansın. İnsan gələ öz qəlbində Allahın əzəmətini cilvələndirsin və o şəkildə namaza daxil olsun. Namazı Allahın qarşısında qıldığını hiss etəsin. Sanki bir imtahandır. Allah həmin bu şəxsi imtahanə çəkir və namaz da o şəkildə qılınmalıdır. Kəmir bir huzuru qəlbe malik olmaq, dərk etmə mərhələsini əhatə edir. Bunun da əsası namazın mənasını başa düşməkdir. İnsan əgər ağah şəkildə namaza daxil olarsa, bunun da əsas kökündə odur ki, insan gərək əlim faktorunun məşğul olsun və öz namazın kamil tərəfini öyrənsin və o şəkildə Rəbbinin huzuruna daxil olsun. Namaza başlayan şəxs gərək namazda hər sözün mənasına diqqət eləsin. Belə bir tanışlıqla namaza daxil olsun. Bu mərhələ təzim mərhələsinə yanaşıdır. Yəni hərəkət edəni insan bilir və kimin qarşısında təzim elədiyini də insan dərk edir. Yəni məsələ odur ki, insan namaza daxil olanda öz Rəbbini hər şeydən böyük bilməlidir. Əsası da Allahın əzəmətini və qüdrətini tanımaqdır. İnsan Allahın əzəmətini və qüdrətini dərk eləyərsə, onun qarşısında həm nə dediyini dərk eləyəcək, həm də onun qarşısında olduğunu biləcək. Bəzən görsən insan qorxur. Görəsən Allah bunu, yəni bu namazı məndən qəbul edib, naimət bəxş edəcək, yoxsa ədalətinin tələbi ilə mənə əzab verəcək. İnsanda bax, namazda ümid mərhələsi, bax burdan başlayır. Öz pis əməllərini və səhlənkarlığını xatırlayanda onda həyə və xəcalət hissi yaranır. Bəzən görsən, namazdan xariz olur, başqa əməllərlə məşğul olur, sonra namaza daxil olanda özünü Allahın huzurunda zənn edir və öz günahlarını, naqis əməllərini xatırlayanda insanda görsən xəcalət hissi yaranır və bu da insanın namazının kamilləşməsinə çox mühüm və səciyyəvi təsir edir. Məhəbbət kövhəri və məhbubun xatırlanması qəlblərə huzur gətirir. İnsan namazda Allahı dərk eləyərsə, Allahı xatırlayarsa, Allahı düşünmək onun qəlbini cilvləndirəcək Allahın eşkinə və ona çox böyük bir huzur verəcək. Kimin bir şeyə eşki çox olsa, onu çox yadıdır. İnsan niyyətində tutub ki, mən məsəl üçün gündəlik beş namazımı qılacam və bu namaz da halal xusus, yəni alamların Rəbb-i olan Allah üçündür və Allahın qarşısında bəndəsilimi təzahür etməkdir. Amma Allahın eşki insan qəlbində olmasa, həmin namaz öz namazlığını demək olar ki, tərk eləyəcə. Yəni kimin bir şeyə eşki çox olsa, Həmin şey çox yadıdır. Əgər namazda Allaha eşkin çoxalarsa, Allahı çox yad eləyirsən, Allahı çox xatırlayırsan, yox əgər dünyaya və dünyada olan işlərə eşkin çoxalarsa, Allahı unutursan, onların dalıcın gedərsən. Bir qəlbdə də ziddiyyətli eşk məskən sala bilməz. Əgər biri gələrsə, biri gedərsə, insan qəlbini namaza hazırlayıb namaza daxil olarsa, Allahı düşünməkdən Batıl beşələri düşünərsə, haqla batıl heç vaxtı bir yerdə ola bilməz. Biri gələrsə, digəri mütləq şəkildə oranı tərk etməlidir. Məsəl üçün bir e, misal gətirirlər Məcnundan. Məcnun deyir, təzə doğulmuş dəvəyə minib məhququn evinə gedir. Bir qədər yol gedəndən sonra xəyalı məhququn yanına gedir, fikri gedir Ləylənin yanına, dəvədən qafil olur. Yavaş-yavaş dəvənin yüənlü boşaldır. Dəvənin cilovunu təmiz əlindən buraxandan sonra da dəvə hiss elir ki, artıq heç kəsin boynuna işi yoxdur. Balası da evdə gözləyir. Üst tutur. Düz tövləyə tərəf, balasına tərəf. Məcnun birdən ayrılır özünü məşqunun yanında görmək əvəzinə tövlən qabağında girir. Görür. Bu hal bir neçə dəfə təkrar olur. Bir neçə dəfə təkrar olandan sonra nəhayət məcnun dəvənin belindən enib dəvəyə deyir ki: "Ey dəvə, biziki ziddiyyətli aşiqik. Mən də aşiqəm, sən də aşiqsən. Sən balavaşıksan, mən Leyliyə aşiqəm. Mənim eşkim çəkir məni Leyliyə tərəf, sənin eşkin çəkirsəni dəvəyə tərəf. Mən də aşiqəm, sən də aşiqsən. Amma Bizim eşkilərimiz deməyəlar ki, ziddiyyətlidir. Dünya məhəbbətinə giriftar olan qəlblər də qəlbin huzurun yarada bilmirlər və ziddiyyətli eşiklərnin arasında qalır. Gah deyir ki, qəlbimdə Allahın eşki var, gah da deyir ki, dünya eşki var. Yəni necə ki bu məcnun misalı, məcnun ona deyir ki, biz heç vaxt səninlə yol gedə bilmərik. İnsan da namaza daxil olanda əgər qəlbində ziddətli eşk varsa insan həmin qəlbdə heç vaxt huzur əldə edə bilməz və öz namazından da lazımı bəhrinə və <coughs> faydasını ə, ala bilməz. Amma bu bəladan şəffaflıq tapan, tapan qəlblər bütün hallarda namaz və zikirdədir. Əgər bir insan ki, qəlbinə sahib olursa, qəlbinə qoruya bilirsə, həmin insan öz namazında diqqətli olur. Xoş onların halına ki, məhbubu Allahdır. Bəzən sual verirlər, necə ola bilər ki, məsəl üçün bir qəlbdə bu qədər eşq olsun? İnsan birinci gələr öz qəlbini Allahın eşkinən doldursun. Allahın eşkinən doldurandan sonra ilahi eşq ubru eşklərin hamısını əhatə elir. <coughs> Həmin insanlar ki, qəlbin huzuruna əldə elib və onların məhbubu Allahdırsa, onların işləri namaz və Kul hovallah olur həmişə. Xoş onların halına ki, aramı qəlbləri var. Öz qəlblərini qoruya bilirlər. Bəhişli cavidan bağlarıdır. Allah onlara bəhişdə vəd edib. Dünya məhəbbətini axirat və Allah məhəbbətinə çevirmək mümkündür. İnsan istəsə bunu eləyə bilər. Namazda qəlb bütündüklə Allahı zikr edərsə, bəzən sushamış adam su içirki, susuzluq onun qəlbini məşğul etməsin. Adam varmasaçın Görsən gedir öncədən yemək yeyir, deyir ki, bir də məsəl üçün ac olaram, acılıq mənim fikrimi namazdan yayındıracaq. Susuz olarsa su içir, namaza daxil olanda öncədən hazırlaşdırır bütün vücudunu ki, kənar fikirlər bunu namazından xaric eləməsin və xuşu halını əldən verməsin. Təkkürətül ehramdan qabaq insan diqqətini namazın mənasına yönəltməlidir. Bundan sonra namaza başlamalıdır ki, Heç nə onun qəlbinin huzuruna mane ola bilməsin. Məsələn, bir kə sağacın altında oturub nəsə fikirləşir, amma sərçənin səs salmağı onu fikrindən yayındırır. Durub qovur sərçəni. Lakin sərçələr yenə gəlib qonur budağa. Bu iş onu öz məqsədinə çatmaqdan yayındırır, saxlayır. Qəlbə aid məsələlər də belədir. Əgər insan o fikirləri qəlbə gəlməyəndən Koriya bilsə, həmin insan öz namazında huzuru qəlbi əldə eləyər. Nəfs-i istəklər də qüvvətlənib ağac kimi görsən qol budaq atır və hər tərəfdən insan hücuma məruz qalır. Bu ağacın kökü dünyanı sevməkdir. Yəni insan dünyanı məhəbbətini, dünya məhəbbətini qəlbinə salır və onunla Allahın huzuruna daxil olur. O kök orada qalana qədər insan heç vaxt hüzuru qəlbi əldə edə bilməz. Dünyaya ürək bağlayan kəs Allah'la heç zaman münacat ala bilməz, münacattan ləzzət ala bilməz. Dünya məhəbbətinin kökünü kəsmək mümkün olmasa da, bacardığı qədər onu azaltmaq lazımdır. Məsəl üçün o sərçə misalı, sərçə eyni vaxta gəlib qonarsa ağaca hər dəfə durub qovarsansa, yenə gələcək. Amma duru bağcı kökündən kəssəsəm, o sərçələr bir daha gəlib ora qonmaz. Dünya məhəbbəti bu cürdür. Əgər onun kökündən kəssə bilməsən də gərək müəyyən qədər onu azaldasan ki, namazda sənin fikrini Rəbbindən yayındırmasın. Kim Allahın əzəmətini böyük, dünyanı kiçik bilərsə, həmin insanın himməti yüksələr və Allah ona əzəmət bəxş edəcək, ucalıq bəxş edəcək. Bu amillər əl-al-xusus namazda olmalıdır. İnsan namazda Allahın əzəmətini düşünməlidir. Onların bəzəsi namazın bəzi hissələrlə münasibdir. Təşəhüddə və salamda həyəvə ümid hissəsi daha münasibdir. Qiyam, rükuda, səcdədə qorxmaq, təzim daha çox münasibdir. İyyake nəbudu deyən kəs üçün ixtlas daha münasibdir. Hətta bəzən deyirlər ki, Allahdan qeyrisini istəmək iyyake nəbudu və ya kəninə istəyin, Allahdan qeyrisindən istəmək olmaz. İmam Sadı (ə.s.) həmin bu ayənin təfsirində İyyaka nəbudu və iyyaka nastayn ayəsini təfsirində Allah bürküp Pərvərdigar biz səndən sənin özünü istərik. Möminə yaraşmaz ki, mömin olan şəxs Allahdan dünyasını istəsin. Əgər bir insan Allahdan Allahın özünü özünü istəyərsə, həqiqətən onu əldə eləyər. Qalb dil ilə də həm ahəng olmalıdır. Alhamdulillah deyən kəs bütün nəmətləri Allahdan bilməlidir və bütün həmdü və sənanın şükrünü Allah'a etməlidir. Nəmət əldə etmək üçün də onun məxluqlarına yalvarmamalıdır. Təkkir, qiraət, zikr, ruku, səcdə, təşəhhüd və salam kimi namaza verilən adların mənasında təkcə zahir və surəti deyil, onların həqiqəti nəzərdə tutulur. Namazda hər bir əməlin özünə məxsus xüsusiyyətləri var və insan bunları dərk eləyərsə, bunların özündə Allahın əzəmətini tapa bilər. İnsanın əməli təkbir və sərcənin həqiqəti ilə təzadlı olsa, onu təkbir yox, təhqir adlandırmaq lazımdır. Əgər Allahu əkber deyirsən, Allahın huzuruna daxil olursansə, bunu dərk eləmirsənsə, bunu təkbir yox, buna təhqir demək olar. Hədislərin nəqlində namazın həqiqəti altı məna ile gerçekleşir. Birinci məna odur, insan göre huzur kalbi elde eləsin. Yani kalb Allah'tan gayrısından azad olsun. Kalbi ve azad elə. Bütün hareketlerde kalbin iştiraki olmalıdır. Namazdaki rükunlar var. O rükunların hamısını icra de insan hemin hallarda Allah'ı düşünmelidir. İkinci, dərk etmə. Yani dedi sözlərin mənasını dərk etməlisən. Bu huzuru qəlbin ən yüksək mərtəbəsidir. 3-cü Allah Taala'ya təzim. Yəni pərvər digərəm mən sənin qarşısında təzim edirəm. Sənin qarşısında əyilirəm. Yəni səndən başqa heç bir varlığın qarşısında mən nə təzim elərəm, nə də ki əyilirəm. 4-cü qəlb ikhlas və təzimin nəticəsi olan Allah qorxunu malik olsun. İnsan bax qəlbindəki o xofu bilməlidir ki, mən qəhhar padşahın qarşısındayam. 5-ci Allah tərəfindən ibadətin qəbul olunmasını onun və fəzl və bəxşişinə ümidvar olmalıdır. İnsan namid ola bilməz. Yəni namaza daxil oldum görəsən, Allah bunu məndən qəbul eləyəcək, əbəd rəhmətinə duçar eləyəcək, yoxsa məni radd edəyəcək, əbədi əzabına duçar eləyəcək. İnsan gələ ümidini Rəbbindən kəsməsin, çünki İnsan Allahın rəhmet qucağına sığınmalıdır. Bunları bəs necə əldə etməyə olar? Necə insan namazda bu gözəllikləri əldə etsin və öz namazını kamil şəkildə yerinə yetirsin? Buna əsasən səy göstərmək lazımdır. Yəni buna cəhd eləmək lazımdır. Qəlb səy göstərilən şeyə yönələr. Öz qəlbində nə ekisə eləyirsən, qəlb o tərəfə yönələr. Əgər sən namaza can atsın, qəlb də namaza tərəf yönələr və namazın vaxtı daxil olanda da deməsən ki, məsələn, bu namaz daxil oldu, bir 5 dəqiqə gözləyim, məsələn, filan işimi qutarım, namazı salasan işlərin arasına və bu vaxt sən heç vaxtı, yəni bu əməllən insan qəlbin huzurunu əldə edə bilməz. Fikrin başqa yerdə olarsa, qəlbin də orada olar. Fikrin Allahda olarsa, qəlbin də Allahda olar. Allah heç kəsə iki qəlb verməmişdir ki, iki məhbuba vurula bilsin. Allah bir dənə qəlb verib və özü də faqat ancaq o qəlbə sığınır və o qəlb yalnız Allahın əzəməti ilə dolmalıdır. Əgər namazın həqiqətinə inansan, onu mərac bilsən, namaz möminə məracdır. Məsələn Həzrət Adəm əleyhissalamı Mütal Allah Yeruzeyinə endirəndə Adəm əleyhissalam qəmgin oldu və Allah buyurdu ki: "Ey hicrandan qəmgin olan" Yeruzulina enməyə qəmgin olma. Mən sən üçün elə bir şey yaradıram, sən onun vasitəsilə mərhələcəyərsən və mütal Allah namazı yaratdı. İnsan namazda da gərək mütləq şəkildə mərhələcəsin. Allahı hər şeydən uca bilən kəsin qalbi namazda da bu inamla yanaşılacaq. Qalb hallarından olan təzim Allahın huzurunda mütlik və inkisar, yəni qururu sındırma yaradır insan gələ bütün qorurunu Allahın qarşısında sindirsin və onun huzuruna daxil olsun. Bu da Allahın əzəmətini və cəlalını tanımaqdan irəli gəlir. Əgər bəndə bir tərəfdən Allahın hər şey qadir olduğunu, digər tərəfdən özünün heç bir qüdrətə malik olmadığını bilsə, ağlı və qəlbi ilə Allahın əzəməti qarşısında təhzim edəcək. Yəni özünü zəyif bilsə, Allahı qüdrətli bilsə, Ələləs salam məsucun bir münacatda Allah'a nə deyilir? Pərverdigar, sən güclüsən, mən zəif. Zəifə güclüdən başqa kim rəhmləyə bilər? Biz də zəifik, Allahın qarşısına daxil olanda elə bir şəkildə təzim eləməli ki, Pərverdigar bax, sənin bu zəif bəndən sənin qarşında təzimə gəldi və mənə səndən başqa heç kim rəhmləyə bilməz. Namazda da Allahdan başqa heç nəyi düşünməyəcək əgər Allahın azamətini dərk eləyirsə, Peyğəmbər sallallahu alayhi və, və sellem namaz vaxtı çatanda ailə üzvlərinin heç birisini tanımırdı. Elə ki namaza daxil olurdu. Allahın azamətindən başqa onun qəlbində heç bir şey olmazdı və heç kimi tanımazdı. Məsəl üçün Əynelə Əmirəl Müminəllə salam təsəmməz alan zaman Allahın xofundan rəngi qaçırdı. Namaz vaxtı titriyirdi. Səbəbində soruşanda buyurardı ki, əmanəti Allah'a qaytarmağın vaxtı çatıb. Namaz da bir əmanətdir ki, o əmanəti gərək kamil şəkildə Allah'a qaytarasın. Bu elə əmanətdir ki, asmanlar, yer və dağlara təqdim edildikdə boyun qaçışdılar qorxudan. Allah əmanəti yaradanda yerə verdi, yer götürmədi. Göyə verdi, göy götürmədi. Nəyə verdisə götürmədi. İnsan götürdü və götürəndən sonra nə elədi? Başladı əmanətə xəyanət eləməyə. Hz. Əli (ə.s.) -əl də bəyırür ki, amanət sahibinə qaytaranda gərək onu kamil şəkildə qaytarsa. Həbət hali Allahın cəlal sifətlərini tanımaqdan yaranır. Kim Allahın intiqam alma qüdrətini bilsə, əvvəlki ümmətlərə və inatkarlara qarşı rəftarından xəbərdar olsa, peyğəmbərlərin və övlüyaların ruhi halətlərini tanısa, ibadat edərkən onların necə nala çəkərək, necə qəş elədiklərini bilsə, öz xətalarını xatırlayıb ilahi əzabdan qorxsa bütün bunları namaz zamanı onun halını dəyişməsinə səbəb olacaq. Əgər insan bunları dərk eləyəssə saydığım bu artıcılıqla Allah övlüyarlarından bəziləri namaz vaxtı Allahın heybətini elə qərq olurdular ki, ondan qeyrisini unudurdular. Hətta öz bədənlərindən belə xəbərsiz olurdular. Səhətlərində nə ki problem var, nə ki müşkil var, onları belə xatırlamırdılar. Rəca və ümidvarlıq Allahın fəzlin, kəram, lütf, mərhəmatını tanımaqdan irəli gəlir. O elə bir Allahdır ki, lütfü ilə bəndələrini yaratdı da bəndələrə nələri əta eləmədi. Quran buyurur, Bəqərə 29-cu ayəsində gördüyünüz maddi və mənəvi nə qədər nemətlər var. Allahdır ki, hamısını sizin üçün xalq eləmişəm. Bəs bizinə xalq eləyib Quran buyurur ki, "Əmma xaləqtul cinna vəl insa illəliyə ibudun." Mən cinləri və insanları yalnız mənə ibadat etməyə üçün yaratmışam. Yaradılışın səbəbi ibadətdirsə, o ibadəti kamil şəkildə aparıb Allahı təhvil vermirsənsə və yaxud verə bilmirsənsə, insan necə nüshə canlıqla Allahın ona bəxş elədiyi o naimətlərdən istifadə edə bilər? Elə bir Allahdır ki, həqiqətən lütfünə bəndələrini yaratdı. O bəndələri peşmançılıqlarına görə bağışlayar. Bəndə peşman olarsa, dönsə Rəbbininə tərəf, innalllaha qafurun rahim. Allah bağışlayır onu. Günahlarını savaba çevirəcək. O şəfaati bəndələrin bağışlanması üçün müəyyənləşdirib. Fikir verin, Allah şəfaati yaradıb ancaq bəndələrini bağışlamaq üçün. Bütün bunlar insanda ümidvarlıq yaradır ki, mən həqiqətən öz Rəbbimin huzuruna gələ, huzur qəlbimlə daxil olum. Lakin ümidvarlıq elə həddə olmalıdır ki, Bunlar da gətir insanı qorurlandırıb layiq, laqeyt sizlə gətirib çıxartmasın və üskankarlığa aparmasın. Həya da Allahın cəlal, cəmal, əf, kəram və bəxşişini tanımaqla yaranır. İnsan bu sifətləri tanıyarsa, bəzən görsən bəndə naqis bir əməli görəndə o naqis əməli dostun yanında görmür, deyir ki, ayıbdır. Amma dostun arxası çevrilən kimi Həmin o işi görür, bəndədən həya saxladı, Allahdan həya saxlamadı. İnsan da bax bu şəkildə namaza daxil olarsa, öz Rəbbindən həyə eləyərsə, insan həqiqətən saadet əldə eləyir. Həya da yəni Allahın cəlal, cəmal, əfkərini və bəxşini tanımaqla yaranır. O elə Allahdır ki, həmişə bizə lütf eləyir. İnsan gələ heç vaxt onun lütfündən və kərəmindən ümidini kəsməsin. Bir an belə bizdən qafil deyil. Biz onu yaddan çıxartsaq da, heç zaman Allah bizi yaddan çıxartmır. Bütün əməllərimizi görür və bütün əməllər Quran bürəki və kullə şeyin əhsənah kitabı biz hər bir şey yazılı olaraq hesab almışıq. Biz belə bir məhriban pərvərdigarə qarşı siyankarlıq edirik. Bir namaz nədir? Onu kamil şəkildə ona təhfil verə bilmirik. Onun huzurunda nifaq törədirik. O nifak kalbimizdeki nifakdır ki biz onu Allah'a taraf yönelde bilmirik. Eğer insan bunları bilse onda haya yaranır ve haya da beş növdür. Günah hayası, sehlenkarlık hayası, keramet hayası, mehabbet hayası ve heybet hayası. Eğer insanlar Allah'a inanırsa, günahları dərk edib bəndəlik tələblərinə əməl etmirlərsə, bunun səbəbi insanın imanının zəiflidir. Yəni iman zəifdir ki, mən bunları eləyə bilmirəm. İkinci, heç kəs Allahın əzəmət və nəmətin haqqını layiqincə ödəyə bilməz. Nə qədər sənin dünyada yaxşı əməllərin olsa, istəsən belə bir ev dolusu qızıl da versən, onlar Allahın insana bəxş etdiyi bir nəmətin kölgəsindən belə qala bilmir. Üçüncü, insanlar elə güman edirlər Dünya sultanlarına xidmətin əvəzi nağddır. Allahə ibadətinin əvəzi isə nissiyə. Xeyr, heç də elə bir şey yoxdur. Bu fikirlər də qorur və cəhalətdən qaynaqlanır və insan cahillikdən bunları düşünür. Qeyd etdiyimiz bu məfhumlar namazın ruhudur, namazın kamalı da elə bunlardadır. İnsan həqiqətən Rəbbinin huzuruna daxil olanda bütün vücudunu Allaha tərəf yönəltməlidir. Öz ədəni dünyadan qopmamış, ruhunu dünyadan qopardıb və öz ruhunu Allahına tərəf yönəltməli və namazı da həmin şəkildə qılmalıdır Allah. Bizləri namazın ruhunu dərk elib, həqiqi şəkildə namaz qılanlardan qərar versin. Assalamu aleykum və rahmatullah və bərəkət.